keçmişimizdən bugünümüzə gələn sözün, sənətin başlanğıcı, Uta Məclisi, elimizin kanalında hər həftənin bazar günü. Tanrı naxış vurub, naqqaşı sevir, göz gözə boylanıb, qaş-qaşı sevir, biz niyə sevməyək bir-birimizi? Məni sevdiyini üzümə demə, sev öz ürəyində, üzümə demə. Demə gülüşünü, baxışlarını sevmişəm, ürəyim səninlə gülər. Demə ki, səninlə dünya gözəldir, dil öz dediyini dəyişə bilər.